Gəncə boksçusu Rüfət Hüseynov kişilərdən ibarət Azərbaycan milli komandasının tərkibində Taylanda yollanıb. Umberto Dominguez'in rəhbərlik etdiyi yığma təlim məşq toplanışının növbəti mərhələsini bu ölkədə keçirəcək. Hüseynov Kubalı məşqçinin yığmaya təyinatının ilk günlərindən onun etimadını qazanıb. Rüfət Bakıda keçirilən ardıcıl iki toplanışda komandanın heyətində yer alıb. O yeniyetmələrin yay olimpiya oyunlarının qalibi, Avropa çempionatlarının bürünç mükafatçısı və Rio de Janeiro olimpiyadasının iştirakçısıdır. 23 yaşlı dəri əlcək ustası əvvəllər 49 kilogramda döyüşsə də, indi çəkisini 52 kilograma dəyişib. Qeyd edək ki, boksçuların Tayland toplanışı yanvarın 25-nə dək davam edəcək.